Cənubi Qafqazda sülhün və sabitliyin əsas təminatçısı olan Azərbaycan Brüssel görüşündən sonra əldə olunan nəticələrin yerinə yetirilməsinə çalışır. Lakin təəssüf ki, erməni cəmiyyətində ancaq cibini güdən müxalif qrup proseslərə kölgə salmağa çalışır. Məhz bu məqsədlə bir müddətdir ki, İrəvanın mərkəzi Nikol Paşinyanın istefası ilə bağlı şüarlar səsləndirən kütlənin podiumuna çevrilib. Lakin Ermənistan hökuməti müxalifətdən fərqli olaraq, Azərbaycanla sülh sazişinin imzalanmasının onların bir növ xilas yolu olacağının fərqindədir. Elə bu məqsədlə hər iki ölkənin xarici işlər nazirlərinin telefon danışıqları nəticəsində razılıq əldə olunub və sözü gedən razılaşmanın nəticələri yerinə yetiriləcək. Ermənistan siyasi rəhbərliyi, konkret başnazir Nikol Paşinyan komandası sülh sazişini müzakirə edir. Bunun özünü artıq müsbət irəliləyiş saymaq olar. Hal-hazırda bu prosesə qarşı çıxan yalnız bir qrup müxalif partiyasıdır və onların da kifayət qədər böyük ardıcıları yoxdur. Ermənistan Xarici İşlər Nazirliyi ilə Azərbaycan Xarici İşlər arasındakı dialoq artıq mütəmadi xarakter alıb və görünən budur ki, bu müzakirələrdə artıq detallar müzakirə olunur. Böyük ehtimalla bu detallar hər iki tərəfdən yaradılacaq işçi qrupların işi olar. Gündəliyi və bu gündəliyə əsasən konkret addımların atılmasını müəyyən edir. Erməni mediasında yaxın vaxtlarda Nikol Paşinyanın Ermənistanla birlikdə Qarabağın Separatçı Təhlükəsizlik Şurasını bir yerə toplayacağı ilə bağlı məlumatlar tirajlanır. Ehtimal olunur ki, baş nazir insanları qızışdıraraq küçələrə tökənlərin sülhə gəlməsi üçün çıxışlar edəcək. Qeyd edilir ki, Nikol Paşinyan Azərbaycanla sülh sazişi imzalamaq planından əl çəkməyib. Sadəcə sözü gedən görüşdə öz məsuliyyətini Qarabağ separatçılarının rəhbərliyi ilə daxil olmaqla digərləri ilə bölməyə çalışacaq. Ermənistan daxilində bir sıra revanşist qüvvələr bu sülh quruculuğu prosesini pozmaq məqsədi ilə xeyli fəallaşıblar və belə olan halda Ermənistan başnaziri Paşinyan ilk növbədə sülh danışıqlarında mövqeyini gücləndirmək üçün həm də məsuliyyəti cəmiyyətlə və cəmiyyətdə ayrı-ayrı siyasi qüvvələrlə bölüşmək üçün Təhlükəsizlik Şurasının iclasını çağırır, hansı ki, bu Təhlükəsizlik Şurasının iclasında Ermənistan siyasi palitrasının bütün tərəfləri eyni zamanda Qarabağ separatçılarının da iştirakı gözlənilir. Xatırladaq ki, ötən gün Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarından gələn nümayəndə heyətini qəbul edərkən bildirib ki, sülh müqaviləsi ilə bağlı danışıqların başlanılması üzrə Azərbaycan nümayəndə heyəti hazırdır. Onsuz da Brüssel görüşünün nəticəsinə uyğun olaraq hər iki tərəf danışıqlar üçün nümayəndə heyətini hazırlamalı idi. Yəni Ermənistanda bir qrup başı pozuq kütlənin hansısa məqsədinə çatmaq üçün miting etməsi əbəsdir. Bölgədə ancaq ölkəmizin yaratdığı reallığa uyğun addımlar atılacaq.